Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məhərrəmlik ayı başa çatar çatmaz, Şəbnəm Tovuzlu ilk oyundaca böyük qalmaqal yaşayıb. Demokrat Az Titul Az'a istinadən xəbər verir ki, qadın müğənni özünü toy sahibi kimi təqdim edən şəxslə mahnı ifa etdiyi məqamda ciddi mübahisəyə başlayıb. Buna səbəb həmin şəxsin Şəbnəmlə əl-qolla və sərt danışması olub. Müğənni bu davranışına sərt etiraz edərək söz gedən kişiyə ağır ifadələrlə cavab verib. Tərəfləri sakitləşdirmək mümkün olmayıb. Müğənni tanımadığı həmin şəxsə sənin həyat yoldaşın yazıqdır ifadəsi ilə odun üstünə benzin töküb. Əsəbləri soymayan Şəbnəm Tovuzlu mahnını yarımçılıq saxlayıb mikrofonu ataraq həmin şəxsə hədə qorxu dolu ifadələr işlədərək restoranı tərk edib.